kalacak hala. Müəllim şeiri. Müəllimdən öyrəndik oxumağı, yazmağı, qəlbimizin səsinə hər an qulaq asmağı. O yeni həyat verir hər kəlməyə, hər sözə, yerin göyün sirrini odur öyrədən bizə. Müəllim göstərir ki, nə düzdür, nə əyridir, o bizə ləyaqətlə yaşamağı öyrədir. Hamımıza sevdirir ana yurdu o insan, qəlbimizdə həmişə yanan nurdu o insan.